Azərbaycan və Çexiyanın turizm sənayesinə təmsil edən 40 şirkət arasında biznesdən biznesə formatında 150 onlayn görüş keçirilib. Görüş Azərbaycan Turizm Bürosu, Azərbaycan Hava Yolları, Azərbaycanın Çex Respublikasındakı səfirliyi, Çex Respublikasının Azərbaycandakı səfirliyi, ticarət ofisinin Bakıdakı nümayəndəliyi, Çexiyanın Regional İnkişaf Nazirliyinin təmsilçilərinin və iki ölkənin biznes və ictimai təşkilat nümayəndələrinin iştiraki ilə təşkil olunub. Onlayn tədbir müddətində iki ölkə arasında turizm və qonaqpərvərlik əlaqələrinin təbliqatı eləcə də bu sadə ölkələr arası əməkdaşlığın təşviqi müzakirə edildi. İştirakçılara Azərbaycan və Çexya arasında iqtisadi əlaqələr, turizm sektorunda hazırki vəziyyət, turizm məhsulları, cari layihələr və görüləcək işlər haqqında məlumat verilib. Hər iki ölkə nümayəndələri qarşılıqlı və aktiv tərəfdarçılıq üçün yeni əlaqələrin qurulmasında maraqlı olduqlarını qeyd ediblər.